Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanın aparıcı banklarından biri olan Paşa Bank açıq səhmdar cəmiyyətinin tanınmış işə düzəltmə şirkətlərindən biri olan Fesco Group MMC-yə və şirkətin rəhbəri Əfəndiyeva Vüsalə Ədalət qızına qarşı məhkəmə iddiası qaldırıb. Yeni Avaz istinadlı xəbər verir ki, məhkəmə iddiası Bakı Kommersiya Məhkəməsinin hakimi Nərmin Əhmədovanın icraatına verilib. Bildirək ki, Paşa Bank məhkəmə iddiasını kredit müqaviləsi üzrə mübahisələrlə əlaqəli olaraq qaldırıb. Məlumat üçün bildirək ki, MMC 7 dekabr 2016-cı il tarixdə dövlət qeydiyyatına alınıb. Hazırda MMC-nin dövlət büdcəsinə 558.751 manat vergi borcu var. Məsələ ilə bağlı açıqlama verən Fesco Group MMC-nin sahibi İlyas Əfəndiyev bildirib ki, yaranmış vergi borcu pandemiya dövrünə aiddir. MMC rəhbərinin sözlərinə görə pandemiya dövründə 4 ay işləməyiblər. Lakin həmin dövrdə işçilərinə 8-10 min manat maaş ödənilib. O qeyd edir ki, sonradan dövlət tərəfindən pandemiyaya görə ayrılan yardımı ala bilməyiblər. Şirkət rəhbəri öz açıqlamasında onu da qeyd edir ki, Paşa Bankla aralarında yaranan kredit mübahisəsi də həll olunub. Kimlərsə sosial şəbəkələrdə yazır ki, güya Türkiyədə mənim oğlumu uğurlayıblar və 5 milyonun müqabilində buraxılıb. Tamamilə yalan məlumatdır. Belə bir söhbət yoxdur. Bunu açıqlamasında Milli Məclisin deputatı Əhliman Əmraslanov oğlunun Türkiyədə uğurlanması barədə iddialara münasibətində deyib. Onun sözlərinə görə, ölkədə olmadığından bu barədə yaxınlarından eşidib. Xatırladaq ki, məlumata görə Türkiyədə biznes şəbəkəsi olan deputat oğlu Azər Əmraslanovun buraxılması üçün 10 milyon dollar tələb olunub. Danışıqların nəticəsi olaraq deputat oğlunun sərbəst buraxılması qarşılığında 5 milyon dollarından keçməli olub. Gəncə şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları şəhər ərazisində yol hərəkəti qaydalarını və ictimai asayişi nümayişkaranə şəkildə pozan və bununla da vətəndaşların haqlı narazılığına səbəb olan sürücüləri saxlayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə şəhərindəki regional qrupundan verilən məlumata görə, bir qrup gəncin özlərinə məxsus müxtəlif markalı avtomobillərlə qanunla qadağan edilməsinə baxmayaraq, avtomobilə konstruksiya dəyişikliyi edərək digər hərəkət iştirakçılarına təhlükə yaratdığı məlum olub. Həmin sürücülər saxlanılaraq profilaktiki söhbət aparılıb və barələrində qanuna müvafiq tədbirlər görülüb. Qanunsuz dəyişikliklər aradan qaldırıldıqdan sonra nəqliyyat vasitələri istismara buraxılıb. Bundan başqa narkotik vasitələrin təsiri altında avtomobil idarə edən Şahin Məmmədov və Fərid Məmmədli barəsində protokol tərtib edilərək məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə həmin şəxslər inzibati qaydada həbs edilib. Dövlət Yol Polisi əməkdaşları tərəfindən avtomobili cərimə meydançasına aparılan şəxs polis şöbəsi rəisinin evinə basqın edib. Hadisə bir neçə gün öncə Gəncədə baş verib. Belə ki, şəhər sakininin VAZ-2107 markalı avtomobili Dövlət Yol Polisi əməkdaşları tərəfindən saxlanılaraq cərimə meydançasına aparılıb. Bundan əsəbləşən vətəndaş Gəncə şəhər Dövlət Yol Polisi şöbəsinin girişində yerləşən mühafizəçi otağının pəncərəsini sındırıb. Daha sonra bir qrup şəxslə birlikdə şəhərin Avtozavod qəsəbəsində yerləşən polis şöbəsinin rəisi Eldəniz Həsənovun evinin qarşısına gələrək nalayiq ifadələr işlədib. Həmin şəxslər səs-küy salaraq evin qapısını döyüblər. Maşının dərhal buraxılmasını tələb ediblər. Törətdiyi əməllərə görə həmin şəxs barəsində inzibati xətalar məcəlləsinin 332-1, 510 və 535.1-ci maddələri ilə protokol tərtib edilərək baxılması üçün Gəncə şəhər məhkəməsinə göndərilib. Məhkəmə protokolları əsaslı sayıb. Şəxsin müharibə iştirakçısı olduğunu nəzərə alaraq ona aşağı həddə cəza verilib. 8 gün müddətinə inzibati qaydada həbs olunub. Nazirlər Kabineti Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinə sərnişin daşıma sahəsində təkliflər hazırlamağı tapşırıb. Bu barədə nazirlikdən bildirilib. Sərnişin daşıma sahəsində fəaliyyət göstərən özəl nəqliyyat şirkətləri ictimai nəqliyyatda mövcud problemlərin aradan qaldırılması, nəqdsiz ödənişə tam keçidin sürətləndirilməsi, bu sahədə tarif siyasətinə yenidən baxılması barədə müraciət edib. Müraciətdə göstərilən məsələlərlə bağlı optimal qərarın verilməsində kompleks yanaşma tələb olunduğunu nəzərə alaraq, Nazirlər Kabineti nazirliyə bu sahədə xidmətin davamlılığının və rəqabət təmin edilməsi, xidmət səviyyəsinin yüksəldilməsi məqsədi ilə aidiyyatı dövlət qurumlarının bu sahədə fəaliyyət göstərən iri təsərrüfat subyektlərinin nümayəndəliklərindən ibarət işçi qrupunun yaradılması və qaldırılan məsələlərin həll yollarının müəyyənləşdirilməsi üçün təkliflər hazırlanmasını tapşırıb. Təkliflər hazırlanaraq hökumətə təqdim olunacaq deyə məlumatda qeyd olunub.
Rusiya Daxili İşlər Nazirliyinin ərazi orqanlarının binalarında və pasport viza xidmətinin filiallarında əcnəbilərin müqavilə ilə hərbi xidmətə götürülmələrinə dair məntəqələr açılıb. Bu barədə Rusiya Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumatda deyilir ki, Rusiya Silahlı Qüvvələrində hərbi xidmət keçmək barədə müqavilə bağlamış əcnəbilər və vətəndaşlığı olmayan şəxslər, eləcə də onların ailə üzvləri Rusiya vətəndaşlığını asanlaşdırılmış qaydada ala biləcəklər. Rusiya Dövlət Duması Ukraynanın işğal altındakı Xerson, Zaporojye, Luqansk və Doninsk vilayətlərinin ilhaqı haqqında sazişi ratifikasiya edib. Bu barədə Dumadan bildirilib. Belə ki, bugünkü iclasda Rusiya Xarici İşlər Naziri, Rusiya Prezidentinin sözügedən qanun layihəsi ilə bağlı parlamentə təyin etdiyi səlahiyyətli nümayəndəsi Sergey Lavrov çıxış edib. Lavrov deputatları həmin qanun layihəsini təsdiqləməyə çağırıb. Ardınca Dumanın MDB komitəsinin sədri Leonid Kalaşnikov və parlamentin spikeri Vyacheslav Volodin çıxış ediblər. Sonda qanun layihəsi səsə qoyulub. İclasda iştirak edən deputatların hamısı yekdilliklə Ukraynanın Donetsk, Luqansk, Xerson və Zaporojye vilayətlərinin Rusiya birləşdirilməsini nəzərdə tutan qanun layihəsinin lehinə səs verərək sənədi təsdiqləyib. Qeyd edək ki, sentyabrın 23 və 22-sində Ukraynanın Rusiya işğalı altında olan Donetsk, Luqansk və Zaporojye vilayətlərində referendum keçirilib. Vətəndaşlar Rusiyanın tərkibinə daxil olmağa razı olub-olmadıqları barədə suala cavab veriblər. Elan olunan nəticələrə görə dırnaqçı referendumda iştirak edənlərin böyük əksəriyyəti həmin vilayətlərin Rusiya birləşdirilməsini dəstəkləyib. Rəsmi Kiyev, beynəlxalq təşkilatlar və dünyanın heç bir ölkəsi referendumların nəticəsini tanımayıb. Sentyabrın 30-da Rusiya prezidenti Vladimir Putin Zaporojye və Xerson vilayətlərinin suverenliyinin və müstəqilliyinin tanınması haqqında fərman imzalayıb. Həmin gün Ukraynanın 4 separatçı bölgəsinin Ukraynaya birləşdirilməsi barədə sazişlər imzalanıb. Mərasim Moskvada, Böyük Kreml Sarayının Georgievsk zalında keçirilib. Sazişləri Rusiya Prezidenti Vladimir Putin, separatçı Donetsk Xalq Respublikasının, Luqansk Xalq Respublikasının, Xerson və Zaporojye vilayətlərinin rəhbərləri imzalayıblar. İranda tanınmış hüquq müdafiəçisi, keçmiş siyasi məhbus Bahar Hidayet oktyabrın 3-də səhər saatlarında Tehranda həbs olunub. Məlumatı BBC yayıb. Qeyd olunub ki, daha bir siyasi fəal Hüseyn Məsumi də tutulub. Qeyd edək ki, Tehranda Şərif adına Texnologiya Universitetinə hərbi polis qüvvələri hücum edib. Oktyabrın 3-dən etibarən universitetdə əyani dərslər dayandırılıb və tədris distant rejimə keçirilib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.